Moskvada Rusiya Dövlət Tretyakov Galeriyasında Abşeron Ulduzları 1960-1980-ci illərin Azərbaycan rəssamları adlı sərginin açılışı olub. Açılış mərasimində Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva iştirak edib. Rusiya Dövlət Tretyakov Galeriyasında nümayiş olunan Abşeron Ulduzları 1960-1980-ci illərin Azərbaycan rəssamları adlı sərgisi Heydər Əliyev Fondunun, Rusiya Federasiyası Mədəniyyət Nazirliyinin və Mərcani Fondunun dəstəyi ilə baş tutdu. Bu sərgi həm də Tretyakov Galeriyasında, Azərbaycan Milli Muzeyində şəxsi kolleksiyalarda saxlanan əsərləri bir ekspozisiyada birləşdirir. Sərgidə ümumilikdə 12 Azərbaycan rəssamının, o cümlədən Tahir Salahovun, Səttar Bəhluzadənin, Toğrul Nəlimənbəyovun, Rasim Babayevin, Cavad Mircavadovun, Nadir Əbdürəhmanovun, Kamal Əhmədin, heykəltəraş Fazil Nəcəfovun 60-dan çox əsəri nümayiş olunur. Sərginin açılışında çıxış edən Rusiya Dövlət Tretyakov Qaleriyasının baş direktoru Zemfira Trequlova təqdim olunan əsərlərdən danışdı. Dedi ki, bu əsərlərin hər biri Abşeronun gözəlliyini, odlar diyarının füsunkarlığını nümayiş etdirir. Qaleriyanın baş direktoru həmçinin vurğuladı ki, Bakı həm də maraqlı mədəniyyət mərkəzidir. Burada gözəl muzeylər və müasir incəsənət mərkəzləri var. Bakıda çevi incəsənət mühiti hökm sürür. Sonra Azərbaycanın birinci xanımı Mehriban Əliyeva çıxış etdi. Yenidən Moskvada olmaqdan məmnunluğunu bildirən Heydər Əliyev Fondunun prezidenti bu il 160 illiyini qeyd edən Tretyakov Dövlət Qalereyasının əməkdaşlarını təbrik etdi. Sərgi barədə danışan Azərbaycanın birinci xanımı Tretyakov Dövlət Qalereyası Heydər Əliyev Fondu və Mərcani Fondunun birgə səyləri sayəsində gerçəkləşən bu ekspozisiyanın həyata keçirilməsinə görə Rusiya Federasiyasının Mədəniyyət Nazirliyinə, sərginin kuratorlarına və əmək olanların hamısına təşəkkür etdi. Bu tədbir Azərbaycanın mədəni həyatında parlaq hadisədir. Ümid edirəm ki, həm də Rusiyanın mədəni həyatında hadisə olacaq deyən Azərbaycanın birinci xanımı sərginin əhəmiyyətinə toxundu. Organizatoru выставки не случайно обратились именно к этому периоду. 60-е, 80-е годы 20-го столетия. Это период яркого всплеска развития азербайджанского искусства. В это время в Азербайджане жили и творили выдающиеся музыканты, композиторы, живописцы, скульпторы. Их имена звучали далеко за пределами республики. Их имена звучали на весь Советский Союз. Именно на этот период приходится расцвет творчества таких выдающихся мастеров, как Таир Салахов, Саттар Бахлулзада, Тоурул Нариманбеков, Ашраф Мурат, Тофик Джавадов, Джавад Мирджавадов, Расим Бабаев и многих других. И эта экспозиция собрала работы очень ярких, выдающихся художников того времени, того поколения. И это не только историческое наследие азербайджанской школы изобразительного искусства, но и это целая школа, целое направление, которое в последующем нашло своих последователей. Bu gün də Azərbaycanda xeyli gənc və istedadlı rəssamların olduğunu deyən Mehriban Əliyeva bildirdi ki, onların yaradıcılığı da məhz həmin dövrün bədii irsindən qaynaqlanır. Sərginin bir ildən artıq müddət hazırlandığını, burada Azərbaycan təsviri incəsənət məktəbinin daha parlaq və görkəmli nümayəndələrinin əsərlərinin nümayiş olunduğunu deyən Azərbaycanın birinci xanımı vurğuladı ki, burada təqdim olunan hər bir rəssam təkrar olunmaz fərddir, unikal bir taleydir və onların hamısı Azərbaycan incəsənətində və heykəltaraşlığında bütöv bir istiqaməti yaradan yenilikçi olublar. Heydər Əliyev Fondunun prezidenti bildirdi ki, əsərləri birləşdirən ümumi bir başlanğıc var. O, vətənə məhəbbət, öz kökünə bağlılıq, vahid mentallıq, doğma Qarabağın peyzajları və Abşeronun qızmar havasıdır. Azərbaycanın birinci xanımı qeyd etdi ki, Azərbaycanda həm də elə sənətkarlar yaşayıb yaradıblar ki, onların yaradıcılığı geniş auditoriyaya tanış olmayıb. Səbəb isə onların yaradıcılığının o zamanlar rəsmi qəbul olunan ideoloji xəttə uyğun olmaması olub. Lakin məhdudiyyətlərə baxmayaraq, onlar özlərini ifadə etməkdən, axtarışlardan, öz yaradıcılıqlarından imtina etməyiblər. Azərbaycan rəssamlarının əsərlərinin toplandığı bu sərginin ilk dəfə Moskvada keçirilməsini vurğulayan Mehriban Əliyeva, Azərbaycanla Rusiya arasında əlaqələrin möhkəm tarixi bünövrə üzərində qurulduğunu söylədi. Ümumi tarixi keçmişə yanaşıb, bugün bizim ölkələri, bizim xalqları həm də xeyli ümumi tendensiyalar, istiqamətlər, xüsusən də mədəni sahənin birləşdirdiyini deyən Mehriban Əliyeva, ölkəmizdə rus dili və ədəbiyyatına olan diqqətdən danışdı. Bakıda Rus Dram Teatrı, Rusiyanın Mədəni Mərkəzi, Slavyan Universiteti, Lomonosov adına Moskva Dövlət Universitetinin, Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin filialının fəaliyyət göstərdiyini xatırlatdı. İncəsənətin, ədəbiyyatın, musiqinin, mədəniyyət, humanitar, gözəllik və mənəvi dəyərlərin rəmzi olduğunu deyən Heydər Əliyev Fondunun prezidenti sonda bir daha sərginin ərsəyə gəlməsində əməyi olanlara minnətdarlığını bildirdi və qonaqları Azərbaycana dəvət etdi.
Rusiya Başnazirinin müavini Olga Qaladets Bakıya səfərini xatırladı. Bildirdi ki, Azərbaycan mədəniyyəti hər zaman özünün qədimliyi ilə seçilib. Prezident İlham Əliyevin Azərbaycan mədəniyyətinə göstərdiyi diqqətdən danışan Rusiya Başnazirinin müavini Moskvanın mərkəzində Heydər Əliyev fondunun dəstəyi ilə bu cür nəhəng sərginin açılmasını iki ölkə arasındakı dostluq əlaqələrinə töhfə verəcəyinə əminliyini ifadə etdi. Rusiyanın mədəniyyət naziri Vladimir Medinski qeyd etdi ki, Tritikov qalereyasının kolleksiyasında hazırda Azərbaycan rəssamlarının ən yaxşı əsərləri daxildir. Rusiyalı nazir vurğuladı ki, Bakı yaxınlığındakı Abşeron yarımadası xüsusi yaradıcılıq mühitinə malikdir və burada bir çox tanınmış Azərbaycan rəssamları yetişiblər. Mərcani fondunun direktoru Rüstəm Süleymanov Abşeron rəssamlarının bu cür rəngli və fərqli əsərlərinin Moskvanın nüfuzlu Tritikov qalereyasında nümayiş etdirilməsini böyük nailiyyət adlandırdı. Heydər Əliyev fondu ilə birgə həyata keçirilən bu layihədən məmnunluğunu ifadə edən Mərcani fondunun direktoru belə sərgilərin davamlı olacağına ümidvar olduğunu söylədi. Sonra sərgi ilə tanışlıq oldu. Məlumat verildi ki, sərgi Tritikov qalereyasının uzun müddətli layihəsi çərçivəsində gerçəkləşdirilir. Layihə çərçivəsində keçmiş SSR respublikalarının tanınmış rəssamlarının həm qalereyada, həm də müxtəlif muzeylərdə və şəxsi qalereyalarda saxlanılan əsərləri təqdim olunacaq. Bu ekspozisiya həmin silsilədən təqdim olunan ilk sərgidir. Əksəriyyəti ilk dəfə Tritikov qalereyasında nümayiş olunan bu əsərlər məşhur Abşeron məktəbi haqqında tam təəssürat yaradır. Rəsimlərin hər birində Azərbaycan folkloru, mifoloji süjetlər, milli ornamentlər, miniatür sənəti əksini tapıb. Sərgi ölkəmizin rəssamlıq məktəbinin orijinallığı ilə bərabər həm də Azərbaycan və Rusiya mədəni əlaqələrinin sürətli inkişafının təzahürüdür. Deməliyəm ki, 20-ci əsrin 2-ci yarısında Azərbaycanın incəsənəti çox qiymətli sənət nümunəsidir. Həmin dövrdə Azərbaycan rəssamlarının əsəriyyəti mövzu cəhətdən çox geniş və rəngarəng əsərlər yaradıblar. Buna görə də sərgidə təqdim olunan əsərlər ilk növbədə bədii cəhətdən diqqətə layiqdir. Heydər Əliyev fondunun Azərbaycan incəsənətini xaricdə təbliğ etməsi çox əhəmiyyətlidir. Çünki Azərbaycan incəsənəti təkcə muğam, ənənələr, xalçaçılıq sənəti deyil. Bu həm də dünyanı həssaslıqla duyan rəssamların yaradıcılığıdır. Ümumiyyətlə, mən Heydər Əliyev fondunun və onun rəhbəri Mehriban Əliyevanın fəaliyyətini çox yüksək qiymətləndirirəm. Çox faydalı tədbirdir. Tritikov qalereyası ümumiyyətlə keçmiş Sovet xalqlarının incəsənətinə həsr olunmuş silsilə tədbirlər hazırlayır. Çox şadam ki, bu silsilə tədbirlər Azərbaycan rəssamlarının sərgisi ilə başlayır. Heydər Əliyev fondunun dəstəklədiyi bu təşəbbüs təqdirə layiqdir. Фондом Гейдара Алиева. Хотел бы выразить особую благодарность Мехрибан ханум за организованное великолепное мероприятие. Мехрибан ханума бildirmək istərdim. Bənzərsiz tədbir təşkil olunub. Əminəm ki, həm Moskvalılar, həm də qonaqlar sərgidən zövq alacaqlar. Bilirik ki, Azərbaycan xalqı qədim xalqdır. Çox zəngin mədəniyyəti var. Heydər Əliyev fonduna Moskvalılara şərəf göstərib. Bu tədbiri burada keçirdiyinə görə minnətdarıq. Mən bu sərgiyə heyranam. Sərgi mənim çox xoşuma gəlir. Təkcə ona görə yox ki, bu insanlara hər tərəfli təsir edir, həm də mənəvi cəhətdən zənginləşdirir. Rusiya və Azərbaycanın incəsənət xadimləri heç vaxt əlaqələrini kəsməyiblər. Bugünkü tədbir buna bariz nümunədir. Bu, bizə Azərbaycanın qədim mədəniyyəti ilə tanış olmaq üçün gözəl imkandır. Heydər Əliyev fonduna Moskvalılar üçün belə gözəl hədiyyə təşkil etdiyinə görə təşəkkürümüzü bildiririk. Замечательный подарок для москвичей. Праздник для всех поклонников искусства, потому что Bu bütün sənətsevərlər üçün əsl bayramdır. Çünki Tritikov qalereyasında 20-ci əsr Azərbaycan incəsənətinin xeyli hissəsi təqdim edilir. Məlum olduğu kimi bu tədbir Rusiya Mədəniyyət Nazirliyinin dəstəyi ilə Heydər Əliyev fondu tərəfindən təşkil olunur. Bu sərginin açılışında yüzlərlə insan iştirak edir. 20-ci əsrin 2-ci yarısında Azərbaycan rəssamları o vaxtki Sovet incəsənətinə, sonralar isə müasir Azərbaycan incəsənətinin xəzinəsinə böyük töhfələr veriblər. Heydər Əliyev fondunun fəaliyyəti çox şaxəlidir. Bundan çox böyük fərəh duyuram. Bu sərgidə rəmzi məna daşıyır. Mən hazırda rusiyalı tələbələr üçün dərs vəsaitləri hazırlayıram. Buna görə də xalqlarımızın keçdiyi mədəni tarixi yolu olduğu kimi çatdırmalıyam. Bu cür tədbirlər mənə çox böyük köməklik göstərir.
Yaxşı bilirəm ki, ötən əsrin 60-80-ci illəri Azərbaycan incəsənəti üçün bütövlükdə tərəqqi dövrü idi. Hər kənti müasir Azərbaycan incəsənəti də olduqca cəlbedicidir. Ona görə də sərgiyə böyük maraqla tamaşa edirəm. Bu sərgi həm Azərbaycan-Rusiya əlaqələrinin inkişafında mühüm mərhələdir, həm də münasibətləri dərinləşdirməkdə misilsiz əhəmiyyətə malikdir. Mehriban xanım bu işə ürəyini qoyur. Onun gördüyü işlər ümumiyyətlə dünyada insanların mənəviyyətinə təsir göstərmək baxımından yüksək qiymətləndirilir. Bu sərgi heyrətamiz və möhtəşəmdir. Çünki rəssamların yaradıcılığı ilə tanış olmaqdan yaxşı nə ola bilər? Xoşbəxtəm ki, buradayam. Fikrimcə, Heydər Əliyev fondu qüdrətli təşkilatdır. Bizim işimizdə, yəni mən mədəniyyətlə bilavəstə məşğul olanları nəzərdə tuturam. Yalnız belə bir təşkilata bel bağlamaq olar. Bilirəm ki, fond digər istiqamətlərdə də uğurlu fəaliyyət göstərir. Mən şəxsən konsertlərin, fotosərgilərin, təsviri sənətlə bağlı sərgilərin keçirilməsini çox yüksək qiymətləndirirəm. Sərgi gələn ilin fevralına dək davam edəcək.